Hörmətli, dəyərli izləyicilərim, sizi ürəkdən salamlayıram. Dubai'dan hər birinizə salam göndərirəm. Dubai'da məni bura dəvət eləyən o Ərəb şirkətinin tikdiyi apartmanları, villaları sizlərə təqdim eləyəcəm. Hal-hazırda şirkətin Dubai tam mərkəzində Burj Xəlifənin düz yanında, yəni buranın populyar yeridir. Böyük bir neçə hektar ərazili olan villalar məhrəsində sizə mən bir villa təqdim eləmək istəyirəm. Qarşında gördüyümüz bax bu villa satılır. Əgər siz bu villanı almaq istəyirsinizsə, axıra kimi baxın təqdimatda, mən sizə tam məlumat verəcəm. Yavaş-yavaş daxil olaq villanın içinə. Görürsünüz də, mən də şəhərdə elə bilək ki, şeyxəm, burada bu şeyxlərin, yəni buranın konsul dillərdə, konsulların şeyindəndir. Hamı gələn, Habibi, o sevir də bütün Dubai mənə, Habibi. Da, nə bilsin, nə ki, Zabratdan gəlmişəm bura, gəlin də, dəyərli villanın giriş səsidir. 3-4 maşın rahatlığıyla girir. Ümumiyyədə 600 kvadratdır bu villa. Burada təcəm təmir falan edirlər. Gəlin, çəkinməyin. Habibi. Thank you. Thank you. Deməli, villanın giriş səsidir, hol səsidir, dəyərli izləyəcəm. Buradan girirsən, sağda bir otaqdır. Proyekti mən sizə görsədir. Bura qonaq üçündür, elə qonaq ola bilər, ikinci mərtəbə qalxan mərtəbə. Burada həmən qonaq, istirahət edərlər. İçində hamamı da var, baltar şkafı da var. Yəni, təmiri çox sadə və şıxdır. Yəni, burada padelka filan yoxdur. Hər şey orijinaldır, dəyərli, qiymətli bir-biri tamamlayır. Keçir mən sizdən qaracı görsədir. Bu isə qarajıdır villanın, 2-3 maşa, bağ evi kimi fikirlər. Burada da sürücünün özünə məxsus adden otağı var. Yəni sürücü burada qala bilər. Qulluqçunun da bir otağı var. Bura villanın zalıdır, önlüyünə baxın. Möhtəşəmdir, ərəblər. Ərəblər, qarajda yaradırlar. Basen hissəsidir. Soruşdum ki, bu bizim Mərdəkanda, Şuvalanda qazon əkirlər. Siz niyə əkmirsiniz? Dedilər, biz onu alıcı zövqünə baxırıq. Landşaft hissəsində biz qarışa bilmərik. Yəni, burada etik normallar var. Bunlar qarışmırlar landşaftda. O da elə bir şey deyil. Yəni, aldım bura küçdən palma, burada havaydı. Hamı ilə palma payı verir. Keçək o, biz o taqlarısı görsəlidir. Havalandığımızın mərkəzidir. Ümumiyyətlə, burada kondisioneri qoyulmuş, hamısı mərkəzidir. Ümumi sanuzeldir, yəni koridorda olan. Bu da texniki otaqdır, burada da nələr yoxdur. Qazanxana sistemidir. Biraz qabaqda, bu da bal çıxışıdır, basenliyə göstərəcəm sizə. Mətbəx istəyirəm sizə görsədim, əziz xanımlar, gəlin mətbəxə bir yerdə baxaq. Sadə, onun çox gözəl bir mətbəxdir. Geniş bir mətbəxtdir, qapısı da buradan bağlanır. Mətbəx mebeli, keyfiyyəti deyiləsi kimi deyirlər, hər şey iddia formadadır. Simek elektronikadır, babanın Simek firmasındır, həm dünya brendi. Bunlar kəsmirlər heç nə, hər şey iddia formada. Haldeni nə kimi qoyub, iki dən haldeni var. Burada yenə həmən top peçi filan. Qaz da var, sayğacı da var, kubçası da var, bundakı evləri, qabiyanı. Lazım olan hər bir şey burada var. Bu tərəf qulluqçunun otağıdır, gəlin qulluqçunun otağını sizə görsədir. Burada yəni köməkçi burada yaşayır, onun özünə məxsus sanuzeli də var. Qalxaq ikinci mərtəbəyə, ikinci mərtəbəyə baxaq bir yerdə. Gəlin. Abi, kardeşim sen buradan mı aldın? Ha, oldu. Bırak, gidelim.
mermer reklamlı pilolası alüminyumdan. Hemen ikinci mertebenin kolunda ezberciler. Dikkatle bakın projekte. Çok işçiler, çok yaşayan bir projekti. Burada yani bir teras açmak için kol kimi geldiler. Buradan bir yüz mertebe görsem diye. Bu da bir otağın içinde şıkkı hamamı var. Her otağda özel hamamı. Ağlı sistemdir. Bu otağda mesela şimdi burada birinci mertebede mertebelerin ışığını söndürebilirsen, yandırabilirsen her otağda idare edebilirsen, her otağda. Orta otağda bunların hamısı dolaplardır, kaygılı yıldırlar. Burada nedir? Hamam, orta hamam, gardırop otağı. Ve bu yani bir deski otağı, şal otağı. Pardon ya, bu 700 kilovattı muhtemelen olmadan maşallah. Burada yine otağlar var. Bir hamam otağı, bir yine gardırop otağı, sağda solda. Bir de yatak otağı var burada. Villa 3 milyon yarım dolarlandı. Dubai'nin en güzel semtinde yerleşir. Burç Kalifi falan yanında. Yani burada o pafisli sayılır. Kupçası zaten her şey var. Eğer yatırım vermek istesez bu şirketten, beni bana davet eden şirketten emektaşlık vermek istesez bana müracaat edin. Bir başa sizi tanış edeyim. Özleri karşılığı size onlar necə lazımdır, informasiya verirler. Her şey qanun qaydasıyla gözəl şəkildə, yüksək səviyyəli şəkildə işi tamamlayırlar. Növbət çəkilişdə görüşərik, özü yaxşı baxın, Habibi, Habibi.